Prezident İlham Əliyev bütün dövrdə prinsipiallıq, yenilməz iradə nümayiş etdirərək Azərbaycan xalqının milli maraqlarını qətiyyətlə müdafiə edib. 10 noyabr razılaşmasının müxtəlif variantları üzərində müzakirələrdə, ümumiyyətlə danışıqlar prosesinin müxtəlif mərhələlərində Prezident İlham Əliyevin göstərdiyi prinsipiallıq və qətiyyət, milli maraqlarımızı cəsarətlə müdafiə etməsi, böyük diplomatik məharəti, dəqiq, məqsədyönlü, ardıcıl siyasət aparması nəticəsində tarixi qələbəyə nail olmaq mümkün olub. Əsas məsələ ondan ibarətdir ki, o Azərbaycanın milli maraqlarına uyğun olan, eyni zamanda azad olunmuş ərazilərdə müvafiq işlərin görülməsi ilə bağlı 10 noyabr razılaşmasının müxtəlif variantlarında necə olmasını bir daha şərh edərək Azərbaycan xalqına çatdırdı. Əsas məsələ ondan ibarətdir ki, 10 noyabr razılaşması heç də asan başa gəlməyən bir razılaşma olub. Bu, düşünürəm ki, Azərbaycan prezidentinin qətiyyəti nəticəsində əmələ gəlmişdi belə bir razılaşma. Çünki həmin razılaşmada bir sıra maraqlı tərəflər, eyni zamanda maraqlı dövlətlər çalışırdılar ki, nəyin bahasına olur olsun bir sıra ərazilərin, məhz ermənilərin insarında qalması, onların nəzarətində qalmasını müəyyən etsinlər. Lakin cənab prezidentin buna yanaşması Azərbaycanın ərazi bütövlüyü çərçivəsində, eyni zamanda suverenliyi çərçivəsində və Azərbaycan xalqının mənafeyi çərçivəsində olduğuna görə çox mühüm irəliləyişlər oldu və 10 noyabr razılaşması bugünkü gün necə idisə elə bir variantda ortaya çıxdı. Düşünürəm ki, burada cənab prezident çox ciddi prinsipiallıq nümayiş elətdirdi, qətiyyət nümayiş elətdirdi. Çünki milli maraqlara uyğun olmayan, yəni dəfələrlə biz şahid olmuşduq ki, söhbət 5 rayondan geçsin, hansısa rayonun verilməməsi, Şuşaya nəzarət, eyni zamanda Laçın dəhlizindən 30 kilometrlik ərazidə nəzarət və yaxud bunların Laçın dəhlizinə ermənilərin nəzarət etməsi məsələsi gündəmdə idi. Lakin məqsəd yönlü, eyni zamanda çox düşünülmüş diplomatik bir necə deyərlər, siyasət yürütməklə cənab prezident məhz reallığı göstərdi və bugün düşünürəm ki, həmin variantda olan məsələlər öz əksini tapıb, Azərbaycan öz ərazi bütövlüyünü bərpa ediblər və bundan doğan hər hansı digər təzahürlər də ortadadır. Bugün cənab prezident eyni zamanda öz çıxışında Azərbaycanın strateji maraqlarının gələcəkdə bu potensialdan necə istifadə edərək hansı variantları həyata keçirməsini bir daha Azərbaycan xalqına bəyan etdi. Yəni, məlumdur ki, Azərbaycan bu prosesləri tək hərbi məsələlər bitib, diplomatik məsələn səviyyədə bu saat həmin məsələlər öz davamlı şəkildə davam edir və cənab prezidentin də qeyd etdiyi kimi artıq inkişaf mərhələsinə keçmişik. Bu inkişaf mərhələsinə keçmək üçün də bölgəni ən qabaqcıl bölgələrdən birinə çevirmək üçün Azərbaycan əlindən gələni edəcəkdir. Eyni zamanda cənab prezident Dağlıq Qarabağ ərazisində yaşayan və gələcəkdə orada qalmaq fikrində olan ermənilər üçün də yeni perspektivlərin açılması ilə bağlı müəyyən mesajlar verdi və öz bəyanatlarında bu əks olundu. Yəni, ermənilər 30 ildə viran qoyduğu, eyni zamanda özləri haqqında yaratdığı mif məlum məsələdir ki, Azərbaycan ordusu tərəfindən 44 günə məhv edildi. Bu həm də Ermənistanın müdafiə nazirliyi sistemidir, eyni zamanda onun texnikasıdır, hərbisidir. Yəni, illər də ötənə qədər hələ bunu yenidən bərpa etməsi bugün tənəzzülə uğramış Ermənistan necə deyir, iqtisadiyyatı üçün çox çətin başa gələn proses ola bilər.